43 manata deyil, sadəcə 15 manat olan doğma dirənsləri təqdim edirəm. Hər biri indirimdədir, xanımlar belə göstərir. Gözəl modelimizin qiyməti 15 manata indi. Sarafa modelimiz də var. 35 manata deyil, sadəcə 15 manata. Sizlərə təqdim edirəm. Baxın, belə bir gözəl don modelimiz də var. Hər biri sadəcə 15 manata xanımlar. Məncə bu fürsəti qaçırtmayın. Hər filyanıza yaxınlaşıb əldə edə bilərsiniz. Və xanımlar, üzərindəki modelimizin digər rəngi sizlərə təqdim edirəm. Özünün belə kəməri mövcuddur. Belə sərinizə taxa bilərsiniz. Göstərim sizlərə. Baxın, qaşlı modellərimiz. Hər biri 15 manata xanımlar. Belə bir zamoklu modelimiz də var. Göstərim sizlərə. Cins modelləri çox sevilən modellərdən biridir. Hər biri sadəcə 15 manata indi. Belə bir gözəl modelimiz də var. Sarafan modelləridir. Belə ön hissəsi belə detaylı olan modelimiz də var. Və belə bir gözəl don modelimizin rəngləri ilə hər iki filyamızdan yaxınlaşıb əldə edə bilərsiniz. Sadəcə 15 manata.